Ermənilər Qərbi Azərbaycana qayıdış mövzusundan narahatdır. Ermənilərin ən qorxduğu məsələlərdən biri də odur ki, qayıdışdan sonra dünya ictimaiyyəti ermənilərin Qərbi Azərbaycanda törətdiyi vəhşiliklərin şahidi olacaq. Qərbi Azərbaycan icmasının mətbuat konfransında məlumat verilib ki, dekabrın 5-i və 6-sı Qərbi Azərbaycanın icmasının qayıdış hüququ Ermənistandan zorla çıxarılan azərbaycanlılar üçün ədalətin təşviqi mövzusunda ikinci beynəlxalq konfransı keçiriləcək. Bu tədbir Qərbi Azərbaycan larla bağlı məsələnin dünya müstəvisinə çıxarılması baxımından mühüm əhəmiyyət daşıyacaq. Qeyd olunub ki, Qərbi Azərbaycan mövzusu 60 milyonluq dünya azərbaycanlıların məsələsidir. Mətbuat konfransında o da vurğulanıb ki, Qərbi Azərbaycanda mövcud olan 600 qəbristanlıqda aparılan monitorinqlər nəticəsində onlardan cəmi ikisinin varlığı müəyyən edilib. Məlum oldu ki, 600 qəbristanlığın 450-sinin demək olar ki, izi tozu qalmayıb. 150-yə yaxınının ancaq qəbristanlığın dağıntıları vasitəsi ilə oranın qəbristanlıq yeri olduğunu biz müşahidə elədik. Hazırda Qərbi Azərbaycan ərazisindəki məscidlərimizin və türbələrimizin monitorinqi aparılır. Bu türbələrin də demək olar ki, mən 100%-ni deyərdim, yer üzündən silinibdir.